Qul. Qul köhnə deməkdən biz quluq da. Azərbaycanlar quldur. Çünki heç nə tapa bilmirik. Deyim bizə, biz nə eləyək? Biz onu eləyəyik. Heç birimiz edəmir. Bizim insanlar eləyək, düzdür, eləsi var, qorxurlar. Hamımız qorxuruq. Çünki başımıza vıracaqlar, osuzlacaqlar nə eləsə. Deyə bilməm sözümü daha. Sən mən, məsələn, aldığım pensiya minimum 160 manatdır. Onunla mən yüksəyini almıram. Cəmi 2 ayda hələ o pulları alıram. Bu vaxtaca 50 manatla yaşamışam. Xəstə adam olduğuma görə. Bu 160 özünün təsəvvürünü gör, əlbəttə ki, çatmır. O da ki, 50 manat hara, əlbəttə 160 hara, ondan mümkün bir yaşamaq. Ancaq da Avropadakı kimi biz ola bilmərik axı. Qabağımızın boyda müharibə durur. Ona görə də mən hələlik müharibənin qələbəsini gözləyirəm ki, bəlkə bir addım ataq qabağa gedək. Ancaq Azərbaycanın bütün sərbətləri də var, hər şeydə var, imkanı da var. İstəsək biz bunu da edəyərik, axıq qabağa da düşmən də var, mən nə deyə bilərəm? Siz düşünürsünüz ki, qarşıda müharibə olacaqdır və buna görə də... Mən müharibə, çünki deyirlər müharibə olmasın, sülhə çalışırım, nasıl deyək? Sülhə çalışır. Kim istəmir sülhə? Erməni özü də istəyir ki, sülhə olsun ki, balası ölməsin. Ancaq dediyinlə dönmür ki, ayağını möhkəmdirib torpaq istəyir ki, yiyəlik eləsin. O da istəyir, onun da dövlət olsun, mal olsun, həmçin də biz. Görəkdə nə olacaq, mən dəqiq deyə bilmərəm. Nə tarixçi deyiləm, durum sübut eləyim mən bunu. Öz təsəvvürüm daxilində mən bunu deyiləm. Yox. Buyurun. Azərbaycanda tətəti iş yoxdur. Yarı qaçırlar, Amerika qaçırlar, yarı xarici qaçırlar. Bu cavanlara deyirəm ki, geçsinə işə, hökumətimiz bunlara iş verir. Bunlar işi bəyənmirlər. Çünki bunlar evdə oturulacaq, ata-ana işləyir, bunlar yiyir də qıranan. Bəli. Xalqımız da biraz müabə olmasın, bu cəmat yazıqdır. Bəlkə müabə, Allah rəhmət eləsin. Rəhmətli Nübariz İmanovov kimi, hamısı onun kimi olsun. Əsr qəhrəmanımız Nübariz İbrahimov olub. Azərbaycanda istəyərdik olsun, olmasa da bir iş olsun ki, gedək işləyədən. Fəhlə işləməkdən qara qulaq uçurur. Normal iş yeri olsun, normal maaş olsun, gedək işləyədən. Problemi yoxdur. Bəli, istəyərdik. Mən sual verir sizə. Bəli, istəyərdik. Bilirsiniz nə üçün? O çox yaxşı olacaq. Əgər bizim belə prezidentimiz varsa, mən hələ gəlir ki, olacaq ilə şey. Olmalıdır da. Konişini istəyərdim. Esin etdiyseydim ki, mən istəmirəm, indi mənim üzümə tüpürərlər. Belə şey olar. Biz yaşlı adamlar üçün lazımdır. Belə, hiç olmasa 900 yox. Normal. 500-600 hiç olmasa. Manat bizim puluna. Minimal yaşayış. Minimal. Mən istəmirəm hər il gedim, hər ay gedim, Türkiyə hər ay gedim. Yox, minimal bizim yaşayış 500-600. Ən belə. Düzdür, istəyirəm, istəmirəm. Pensiyada, mən bilmirəm, indi 10 ildən sonra pensiyayla çatacağım ya yox. Çünki hər il pensiyada qalxır vaxtı. Baxar, hansı insanlar üçün, işləyən insanlar üçün xeyr olsun, ayrılsın. İşləməyən insanlar üçün əlbə. Hər imki o da baxır, yaş hüdüdünə. Yaş hüdüdünə baxır ki, yaşı, bəlkə bunun imkanı yoxdur məsələn işləməyə. Üzr istəyirəm. Bax, bunun hələ qədər. İmkanı olmayan insanlar əlbəttə ki, lazımdır. Yox, indi məsələn, bir gənc iş axtarır, iş tapmır. Bəli. Maddi sıxıntısı olmasın deyə həmin onun maddi gəlirini qarşılayırlar. Və istəyir bizim Azərbaycanda belə olsun. Məsələn, bizdə gənclər iş tapmayanda, yəni ona heç kim gətirib pul vermir. Amma orada dövlət bunu qarşılayır deyə, o gəncin də artıq bu sıxıntıları olunur, iş axtarana kimi keçinir. Maşallah, bugünkü gündə bizim Azərbaycanda hər şeyə fikir ayrılığı var. Sizi inandırım ki, o həmən vətəndaş gedib maraqlansa, nəsə işləməksə, mən elə başa düşürəm ki, Azərbaycanda Azərbaycan insanlar yaşayır, mən elə başa düşürəm, onu başa düşərlər. O yaşayırdan da xasısə işinə təmin edə bilərlər. Və sizdə işsizlik səviyyəsi necədir? İşləyəni hər yerdə işlər, qızım.
Yəni yaxşıdır, deyil mi? Çox gözəldir. İşləyənə, mənim özümün 59 yaşım var. Bəli, öz şəxsi maşınımla dövlətə də vergi verirəm. Dövlətin verilən işlərindən də işləyirəm. Düzdür, gənclər kimi işləyə bilmirəm. Gənclərin yaşı cavandılar, onlar məsələn yüksək səviyyədə işləyirlər. Öz yaşımla əlaqədə işləyirəm. Dövlətdən də çox, razılığım çox gözəldir. Bəli? Xeyr, təxsir. Mən öz şəxsi maşınım. Mən özüm 30 il, 35 ildir Moskva Leningradda işləyən bir şəxs. İşləməyən insanlara məşğulluq idarəsi 6 ay pul ayırır da, aylıq müavinət var dövlətin qoyduğu qaydalarla. Nə qədər? Sonra mən dəqiq bilmirəm. Orada nəzərə alınır yaşayış minimumu və ilə axıra faktorlar var, qanunla müəyyən olunur. Neçə il hansı nəsələ işlədir? İşlədiyimə görə orada 6 ay verirlər, sonra göndərirlər ixtisas dəyişməyə, əgər ixtisası uyğun və iş təklif edirlər. Bəyənirsən, göndərirlər geri işləyirsən. İşləyə bilmirsənsə, orada da başqa qaydalar var. Bunlar, mən müraciət eləməmişəm, bilmirəm, amma eşitdiyimə görə belə qaydalar var. Yəni, işləmirsənsə, işsizliyə görə müavinət verilir. 2019-cu ildən 2015-ə kimi mən işləmişəm. Avropa dövləti bizdən yüksək səviyyədə yaşayır. Ən səviyyə siz, biz yaşayırıq. Avropa haqqında heç kim heç nə deyə bilməz. İstərdinizmə Azərbaycanda belə olsun? Yəni... Bəli, əlbət ki, mən istəyərdim. Hər biz, bizim cavanlar, yaşlılar. Avropa dövlətləri kimi belə yaşaya bilək. Başqa bir sualınız qalır. Oldu, çox sağ təşəkkür edirəm. Yəni, mən özüm Avropanı, Norveqə, İsveçiyə, Danimarka, Praqa, Polşa, Almaniyanın özündə, yəni illərlə işləmişəm. Mən özüm sənə heykəl taraj olmuşum. Bəli. İlham Əliyev, bizim prezidentimiz canım, mən çox gözəl taraj. İndi mən pensiyadayım. Razısınız pensiyamızdan? Bəli, razıyam. Mən dövlətimdən razıyam. Dövlətimi pisləmirəm. Dövlətimin həmişə borcundan mən hazıram. Yəni, yaşayış təviyyəmiz çox aşağıdır. Bəli, mən o nöqtəyə nəzərdim. Başqa heç nə. Kişisiz bu dəqiqə baş götürüb gedir. Mənim üç qızım, bir oğlum var. Oğlum Nərmanov rayonunun baş müstəntiqidir. Üç dənə qızım var, həkimdirlər. Dəmir yolunda üçü də həkim işləyir. Başqa bir sualınız əlavə varsa, mən cavab verirəm. Mən dövlətimdən razıyam. Yəni, dövlətə qarşı demirəm. Səviyyəmiz çox aşağıdır. İşsizlik, cavanlara iş yox, yaşlılara iş pensiyaya çıxan yoxdur, onlara iş vermirlər. O mənim səviyyəm budur. Əlbəttə kim istəməz onu. Mən özüm Bakı Polad Ərdəmədə işləyirəm. Düzdür, bizim maaşımız azdır. Az 600 manat maaş alırıq. Amma indi mən qınamıram, indi böyüklər onu deyə bilmərəm. Bəlkə ola bilər gərginlik, ola bilər ki, necə deyim sizə, böhran içində ola bilər. Amma nə bilim valla, 600 manat maaşla heç kim dolana bilmir. Amma o vaxtı necə savunum dövründə 10 manat, 20 manat gelib rəsiyyən gelib gözü bülürdün, gəlib bülürdün. Amma indi 600 manatla çox çətinlik çəkirik. Çox sətinlik çəkirik, o həm elə ki, insanlar var, o necə deyim sənə, yolun qırağına baxıram, hamısı gedilə 5 manatdan, 2 manatdan, 3 manatdan ötəlidir, Diyanalı Pap, bir operatör, nə bilim, ustalıq eləmək istəyirlər, amma iş yoxdur Azərbaycan. Bu saat biz indi Sakraşeylə düşsək, bu saat işsiz qalsaq, Allah göstərməsin, ya oğurluqdur, ya məsəl banditlikdir, ya məsəlsin. İndi şükürlər olsun, indi mən işləyirəm, amma elə siz zaman şahlar var ki, pis yola çəkildirlər. Lab qızlarımız, analarımız, bazılarımız elə var ki, gedir kafeydə işləyir, min dənə söz getirir. Amma da bilmirək ki, eləsi var, təmiz xanımdır. Amma onun üçün min dənə sözlər deyirlər. Daha izlə min dənə sözlər deyirlər ki, nə eləməlidir, harada işləməlidir. İndi mi nə bilir, valla Avropa üçün belənsin, necə deyim sənə, bizdə də, əgər biz Avropa şurasında biz varıqsa, nə olsun, bizdə də eləsin pullar olsun, niyə istəmir ki? Amma elələrə var məsələsin, necə deyim, o vaxtı dövlətin, necə deyilə, kasıb, küsub məsələ söhbəti var. Onda paşanın söhbəti var idi, məsələn, vəzirif paşa, məsələsin, fəhlə, qul. Qul, köhnə deməkdən biz quluq da. Azərbaycanlar quldur. Çünki heç nə tapa bilmirik. Deyim bizə, biz nə edək?
biz de onu eləyəyik. Heç birimiz demir. Bizim insanların indi düz deyir, eləsi var, qorxurlar. Hamımız qorxuruq. Çünki başımıza vuracaqlar, olsun vuracaqlar, neynəsə. Deyə bilməm sözümü, daha onu demək mümkün də deyil. Bütün el ola baxırsan. Amma Avropa şurası kimi birlik olsaydı, biz də istəyərdik ki, biz də toya gerək, bayrama gerək, məsələn, nəyə gerəksə gerək, istirahat eləyə bilək. Eləsi var, yetsin, onun istirahatı da gələ bilmir.